Əziz izləyicilərimiz, hər birini salamlayırıq. Gördüyünüz kimi artıq şeylərimizdən satış edirik. Diri şəkildə qiymətlərlə əziz müştərilərimiz. 3 manat 50 qəpik cüzələrimizin qiyməti günü 35 gündür. Bütün vaksinləri, yəni cümaya qarşı, qınarıqda qarşı bütün vaksinlərin olunub əziz müştərilərimiz. Ünvanımız Vişnopo qəsəbəsindədir. Allahın izlə yaxınlaşıb götürə bilərsiniz. Say təqiqləmir əziz müştərilərimiz. Amma sizin nəzərinizə çatdıraq ki, rayonlara 1000 dənədən aşağı satılmamız yoxdur. Qiymət 3 manat 50 qəpik, diri şəklinin 500 qramdan 800 qrama kimidir.